ümumiyyətlə diş əti xəstəliklərinin əlamətlərinə gəldikdə isə daha çox ilkin olaraq bizə ilk siqnal diş ətində müşahidə olunan qanamadır. Normal sağlam diş ətlərində istənilən tərkibli qidaların istifadəsi zamanı və eləcə də diş saplarından dişləri fırçalayan zaman heç bir qanaxma müşahidə olunmamalıdır. Əgər diş ətində bu və ya hər hansı bir səbəbdən qanaxma müşahidə olunursa, bu artıq diş əti xəstəliklərinin başlanması deməkdir. Bundan əlavə, ikinci böyük əlamətlərdən biri damaqlarda olan qaşınmadır, ağızdan gələn pis qoxudur və xəstənin özünə bir güvənsizliyi yaranır. Çünki bildiyimiz kimi insan sosial bir varlıqdır və əhatədə insanlar arasında özünü konfortda hiss edə bilməsindən ötürü damaqlarında heç bir rəng dəyişikliyi və eləcə də ağızda heç bir qoxu, heç bir narahatçılıq olmamalıdır. Bütün bu saydığımız əlamətlər əgər hər hansı bir sağlam insanda varsa, demək ki, bu insanda diş əti xəstəlikləri mövcuddur.